<coughs> Salam məllimlər, başlayırıq 17-ci, 19-cu testlərimiz ə, ə, video izahına. 1-ci sualımız: İsiz, rəngsiz qaz və ya mayedir. Bu nə idi? Bu firiyondur. 2-ci sual: Havanı, buxarı, qazları sıxmaq üçün qurğudur. Bu nə idi? Kompressor. 3-cü sual: Mayenin, qazın, buxarın təzyiqinin və işlərmasının nizama salınması prosesidir. Nə idi bu? Droselləşmə. Ən geniş yayılmış soyuducular hansılardır? Kompressiyalı C bəndi. 5-ci sualda 14-cu aqreqatın əsas hissələrinə aid deyil. Dondurucu aqreqatın əsas hissələri hansılar idi? Sayaq, buxarlandırcı, kom kompressor, kondensator. Aid olmayan hansıdır? Kapilyar boru aid deyil idi. E, deməli, dondurucu aqreqatın hissələrinə aiddir, amma əsas hissələrinə aid deyil. Qapı arasından hava keçə bil bilən məsafə olmasın deyə qapıların daxili divarına nə qoyulur? Bu soyuducunun qapıları idi. Nə idi? Kipləşdirici qoyulurdu, B bəndi. Eee, 7-ci sualımız uyğunlaşdırma. Kiçəldə tozsoranlar, siklon tipli tozsoranlar, susuz -sus keçirici tozsoranlar, kiçəldə tozsoranlar. E, deməli, e, burada e, 1-ci kisəli bu tozsoranlarda təmizləmə zaman tozu çirki e, süzgəçli kisəyə toplayır. 1B siklon tipli bu tozsoranlarda təmizləmə e, deməli tozun mərkəzə qaçma qüvvələrinin hesabına hava selindən ayrılır və çıxarılabilən xüsusi konteynerə yığılır. 1 e, e, oldu B, 2 oldu C, 3-cü də olur A bəndidir. Cavabımız oldu hansı B bəndidir. 8-ci sual: Toz soranı işdəfə e, iş bir dəfəlik iş, iş müddəti nə qədər olmalıdır? 30-40 dəqiqədən çox olmamaldır. Əks halda tozsoran e, xarab ola bilər, öz, iş fəaliyyətin day tamamilə dayandırə bilər. 9-cu sual: Tozsoranın əsas tərkib hissələri hansılardır? Tozsoranın 3 əsas tərkib hissəsi var idi. Hansılardır? Elektrik mühərriki, filtr və nasosu idi. E, cavabımız olur hansı C bəndi. 10-cu sualımız e, müxtəlif filtrdən və nasoslardan istifadə etdikdə nə olunur? Görülən iş dəyişir, görünən işin zamanı dəyişir, görünən işin qiyməti dəyişir. Bu üçünün üçü də aid deyil. Görülən işin keyfiyyəti dəyişir. Daha yaxşı ola bilər və ya daha pis ola bilər. Cavabımız olur D bəndində. 11-ci sual uyğunlaşdırın. Tosoranın gücü turbinlərinin fırlanma tezliyi və kisəsinin tutumu. Tosoranın gücü 2000 Vattdan çox olmur. Tosoran e, turbinlərinin fırlanma tezliyi e, 18 2000 e, 22000 dövür. Kisəsinin tutumu 1.5 1.8. Deməli 1 olur B, 2 olur A, 3 olur D. Cavabımız olur hansı A bəndidir. 12-ci sualda toz soranın filtri havanın neçə faiz tə, e, neçə faiz təmizləməlidir? Şu hava təmiz hesab edilsin. Havanın neçə faiz təmizləməlidir? 99% 95% var. cavabımız oldu. Nə D bəndi. 13-cü sualda toz soranın başlıca elementi nədir? Başlıca elementi nə idi? Filtr idi. Cavabımız olur C bəndi. Son